Bakıda keçirilən 18-ci Xəzər Beynəlxalq Nəqliyyat Tranzit və Logistika sərgisi çərçivəsində Transxəzər Beynəlxalq Nəqliyyat Marşrutu mövzusunda konferans təşkil edilib. Konferansda Azərbaycan tranzit yükdaşımalarda və beynəlxalq ticarətdə mühüm rol oynadığı bildirilib. Trafik Hökumətlər Arası Komissiyasının Milli Kadibi Akif Mustafayevin sözlərinə görə 2019-cu ilin birinci rübündə ötən ilin müvafiq dövrü ilə müqayisədə məhz burada koridor üzrə yükdaşımalara dair Azərbaycanın gəlirləri 4,3% artaraq 156 milyon manat təşkil edib və tranzit yükdaşımalar üzrə Koordinasiya Şurasının katibi Rüfət Bayramov isə bildirib ki, şimal, cənub və şərq-qərb nəqliyyat dəhlizləri artıq sinxronlaşdırılıb. Şimal-cənub dəhlizi də artıq intensiv işləyir. Çindən yüklərin hal-hazırda da 90%-nə qədəri su ilə, yəni dənizlə və okeanla daşınır. Yerdə qalan bir neçə faizini Rusiya əhatə edib. Rusiya əlbəttə bizim üçün həm qonşu dövlətdir, həm yaxın dövlətdir, strateji partnerimizdir. Biz onlarla rəqabət aparmaq fikrimiz yoxdur və rəqabət apara da bilmərik. Çünki o çox böyük dövlətdir, çox böyük imkanları var. Çindəki məhsullar var. Ümumiyyətlə, Orta Asiya regionunda məhsul yük axını o qədər çoxdur ki, yəni potensial o qədər böyükdür ki, onu Rusiya, Azərbaycan, Qazaxıstan hamı bir yerdə 24 saat sutkada daşısa bitən deyil. Onunla biz rəqabətdən yox, daha cəlb edici şərtlərin yaradılmasından danışmalıyıq. Yeni bir marşrut da indi hal-hazırda gündəmdədir. O Qara Dəniz, Xəzər Dənizi marşrutu bu Rumuniyanın təşəbbüsü ilə həyata keçirilir. Azərbaycan, Gürcüstan, Rumuniya və Türkmənistan əhatə edir. Yəni gördüyünüz kimi regionda olan bütün bu nəqliyyat tranzit proseslərində Azərbaycan artıq öz yerini tutub və Azərbaycan bu bütün proseslərdə iştirak edir.